Bu da mərkəzi yola baxır. Avtobus da düz evin qabağından keçir. 78-76 nömrəli marşrutlar yaxından ondan keçir. Kuxnanı, sanuzeli göstərəcəm sizə. Sanuzeldir, bax belə qapıdan istifadə olunub. Çəkmə qapıdır, yəni çölə açılmır. Yer daralmasın deyə. Daş miniskidir. Kuxna hissəsidir. Bax, kuxnasıdır. Görürsünüz necə qəşəng mebel zad yığılıb. Yəni hamısı saxlanılacaq.